Cəfərova Rəmziyə, ailəliyəm, 4 övladım var. 4 övladımın 3-ü xəstədir. Bu iki balam ürək qüsurludur. Bir qızım da miopatiya, iflic xəstəsidir. Xahiş edirəm ki, mənə də dəstək olasınız. Bir hərbiçi ailəsi kimi sizdən kömək istəyirəm. Dəstək olun bizə. Artıq 3 aydır ki, ev kirayəsini verə bilmirəm. Yoldaşımın maaşını da kredit götürmüş uşaqlara görə kredit tutulur. İnan Allaha ki, bilmirəm nə eləyim. Xahiş edirəm imkanlı şəxslərdən, Azərbaycan xalqından köməklik istəyirəm ki, dəstək olub bizə köməklik eləsinlər. Gələcəyin iki əsgərini böyüdürəm. Mən də balalarımı əsgər yola salmaq istəyirəm. Ürək qüsurludular. Xahiş edirəm ki, dəstək olun, köməklik eləyin. Mən də balalarımı xilas eləyim bu xəstəlikdən. İmkanlı qardaşlarımdan kömək istəyirəm. Azərbaycan xalqından kömək istəyirəm ki, gəlin dəstək olun bizə, köməklik eləyin. Bax, bu kart da bizə aiddir. 54 11 24 98 13 42 56 96 Leo Bankdır. Xahiş edirəm imkanlı xalqımdan kömək istəyirəm. Qalib Azərbaycan xalqından kömək istəyirəm ki, canlı şəhidin balalarına dəstək olsunlar. Minnətdaram sizə. Diqqətinizə görə çox sağ olun.